General Qubada otel tikdirir. İcazəni Qusar icra hakimiyyətindən alıb. Penitensiyar xidmətin sabiq muavini Ədliyyə General Mayoru Hüseyin Ağa Əlixanov Qubada qardaşı ilə bərabər otel tikdirir. Tikinti obyektinin sifarişçisi generalın qardaşı Nazim Ənvəroğlu Əlixanovdur. Quba rayonu Timiryazev kəndində tikiləcək 3 mərtəbəli otelin və ticarət mərkəzinin ümumi sahəsi 1989 kvadrat metrdir. Ən maraqlısı isə Qubada tikiləcək obyektin tikintisinə icazə verən orqan Qusar rayon icra hakimiyyəti başçısı aparatının memarlıq tikinti şöbəsidir. Obyektin tikintisinə icazə 2014-cü ildə alınsa da, tikinti obyektinə verilmiş kod 11-10 ay 2021-ci ilə təsadüf edir. Qeyd edək ki, Qaynar İnfonun xəbərini səsləndirdik.